Üçüncü dəfə Allah rızası üçün, Allah namı ilə bu anamızın çiğnində kimisə haqqı və olmasın deyə hamımız halallıq verir, sizdən yerə iyi gəlir. Haqqınızı, zamanınızı halal edin. Allah sizlərdən razı olsun. İndi sizdən də bir ricam var bu cəm. Bu anamız üçün bayırdə cənazə namazı olacaq Allah. Hanımlar isə kişilərin arxa hissəsində elə edir ki, mən uzaqdan deyəm, utanacağım, deyə bilməyəcəyəm. Siz özünüz bacıları söyləyin ki, kişilərin arxasında durun. Siz də cənazəyə qatılacaqsınız. Niyyət edəcəksiniz. Orada çıxır şəhər. Gəl buraya düşmən. Gətir, gəl. Orada hamsı gəlsin bu tərəfə. Orada qalan adam olmayacaq. Hamsı arxaya gələcək. Yol verin, yol verin. Keç, keç. Yol verin, yolu kəsin. Başı bu tərəfə. Başı bu tərəfə. Ayağı verin. Ayağı verin. Yavaş olun, hamsı arxaya. Ayağlardan tutun. Evet, evet. İndi xanımlar, qardaşlarım. Rica olunur, arxaya keçin. Hanımlar hanımlar sırasında arxada olmalıdır. Arxaya, qabazı durmaq olmaz. Yox, yox, jurnalist olsun da, paşaq da olsun, paşağın yeri olsun. Qazına tam arxaya. Qazına tam arxaya. Qazına tam arxaya. Qazına tam arxaya. Yine rica edirəm, hanımlar arxaya, kişilər hamısı arxaya, qabaqda kimsə durmayacaq. O, mən molla deyirəm ki, sizi məcbur eləyim. Mən bir müsəlman qardaş kimi gəldim ki, bu anamın cənazəsini qılmaqdan ötəri. Sizdə mən təslim olmalısınız, arxaya keçməlisiniz, burada olmaz. Hanımların sırasına xanımlar, çünki kişilərin arasında cənazə xanım olmamalıdır. Sizdən rica edirəm, hər kəsən öz yerini tutsun. Eliyarsın. Cavid. Cavid. Arxada nə qədər boş yer var da, nəşə bir var mı? Orada kimsə durmayacaq. Götü qabağa çıxar. Olsun da burada. Qabağa gəlmək. Çək qabağa. Onda çək o qabağa. Cərgən düzəliyir, düz, düz, cərgən düzəliyir.